Rusiyadan ayrı-ayrı şəxslər vasitəsilə həm Tarasov, həm Zatulin vasitəsilə müəyyən açıqlamalar gəlir. Yəqin siz də izləmisiniz. Müharibə bitsin, Qafqaza qayıdacağıq deyirlər. Rus sülh məramlarının Qarabağdakı durumu bir qədər axmaq vəziyyət yaratdı və s. deyirlər. Yəni bu etiraflar və daha dəqiq desək, məsələni yenidən alovlandırmaq cəhdi. Nədən xəbər verir? Axı bu məsələ prinsipcə bitmişdi, bu məsələ ilə bağlı müzakirələr yekunlaşmışdı və yenidən bu məsələni gündəmə gətirmək Kremlin istəyidimi sizcə? Tarasov Əmşəhçin başından yekə danışır. Yəni siz hələ müharibəni Ukraynada bitirin, görək necə bitirəcəksiniz, raket atəşlərinə tutulmuş. Ondan sonra Cənubi Qafqazı danışarın. Cənubi Qafqazı dırnaqası qayıtmadan öncə hələ Şimali Qafqaza qayıdın. Dağıstan dağılır, orada radikal elementlərin sayı çoxalır. Hələ orada bir qayda qanun yaradın, sonra Cənubi Qafqazı dırnaqası qayıtmaq barədə düşünərsiniz. Paşinyan üçün deyir ki, Tarasov bəs Rusiya gələb vaxtında Paşinyanın Ermənistan hakimiyyətə gəlməsinin qarşısını alardı. Ala bilirdisə alardı da, niyə almadınız? Qatar gedib, yəni Paşinyanın mövqeləri möhkəmləri bugünkü rəis sorğularda Ermənistanda keçirilən rəis olaraq göstərək, bugün Ermənistanda parlament seçkiyə keçirsə, çox böyük fərqlə Ermənistan yenə də qələbə çalacaq. Yəni Paşinyanı devirə də bilmirlər, yəni o keşişə ümidləri var idi, keşin də heç bir reytingi yoxdur, yığa bilmir adam, indi deyək payızda nəsə edəcəm. Azərbaycana gəldikdə, Azərbaycanın ərazisində separatizmə son qoydu. Rusiyadakı bəzi qüvvələr məhz Qarabağ erməniləri separatçıları vasitəsilə Azərbaycana təzyiq etməyə çalışır. Bu da bitdi, yəni bu burada da qatar getdi. Bir də Rusiya ilə müharibəni bitirib Cənubi Qafqaza qayıdana kimi artıq Türkiyə bölgədə möhkəmlənib, Rusiya bu faktorla hesablaşmalı. Yəni, Tarasov öz arzularını bildirir əslində, amma reallıq tam fərqlidir. Reallıq odur ki, Rusiya Ukraynada ilişib, çox bərk ilişib, itkiləri var, bir çox dövlətlə münasibətləri körlənib. Mariya Zaxarova da oradan bizə hədələmək istəyirdi ki, NATO toplansa heç kim qatılmasın. Doğru qərar verdi Azərbaycan rəhbərliyi. Ceyhun Bayramov xarici işlər naziri başqondakı toplantıya qatıldı. Bəziləri deyirdi ki, yox, Rusiya Çin var. Azərbaycan orada iştirak etməməlidir. Çünki Rusiya ilə bizim Çinlə bizim strateji tərəfdaşlıq haqqında bəyanat var. Nə olsun ki, bəyanat var? Yəni biz NATO ilə illər tərəfdaşlıq edirik. Bizim NATO ilə əməkdaşlıq Rusiya və Çinə qarşı yönəlməyib ki, bunu Pekin və Moskva da anlamamışdır. Əksinə, Ceyhun Bayramov dəvətə rəğmən Vaşinqtondakı toplantıya qatılmasaydı, belə çıxacaqdı ki, biz Rusiya və Çindən çəkinirik. Ermənistan da naziri oradadır, Azərbaycan. İndi Vaşinqton bir üç tərəfli görüşlə təşkil edəcək. Düzdür, bu görüşdən böyük nəticə gözləmirəm. Amma hər halda bir görüşdür, bir danışıqlar aparılacaq. Yəni, Azərbaycan müstəqil xarici və təhlükəsiz siyasəti var. Türkiyə-Azərbaycan strateji müttəfiqidir və Türkiyə Cumhurbaşqanı Vaşinqtondakı toplantıda iştirak edir.